Bəli, tamaşaçılar davam edirik və artıq növbəti mövzumuza keçid almaq istəyərdik. Studiyamızın qonağı da var. Müzakirə edəcəyimiz mövzu isə məhz xüsusi karantin rejimi ilə və xüsusən də SMS icazələrlə bağlıdır ki, artıq ötən gündən etibarən bilirik ki, xüsusi karantin rejiminə keçid aldıq və evdən bayıra çıxmaq üçün SMS icazə ilə vasitəsilə biz çıxa bilərik. Ümumiyyətlə necə işləyir bu sistem və sistemdə yaranan problemlər varmı və yaxud da sizi maraqlandıran suallar varmı? WhatsApp nömrəmizə yazıb göndərə bilərsiniz. Studiyamızın qonağı ilə birlikdə bu dəqiqələrdə bu mövzunu müzakirə edəcəyik. Qonağımız isə Asan Xidmətinin İctimaiyyət Əlaqələr Şöbəsinin müdürü müavini Sona Tağıyevadır. Sona xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Və əslində efirdən öncə biz bir əziz tamaşaçılarımız dialoqumuz oldu və orada müəyyənləşdirdik ki, sən demə bir neçə rayon üzrə statistik göstəricilər artıq məlumdur və müraciət edənlərin sayı da çoxmuş. Bir təhlil apara bilərik indi biz bu dəqiqələrdə. Əslində bu tətbiq olunduğu gündən etibarən biz düşündük ki, hardasa biraz belə deyək, az müraciət edənlər olsun. Hər ümid edirik ki, məsuliyyət artar. Bəli, tamam, çünki mövcud vəziyyət, situasiya onu tələb edir ki, daha diqqətli və daha həssas yanaşaq. Yanaşılır mı bu məsələ, yoxsa yox? Sual üçün təşəkkürlər. Bildiyiniz kimi, dünəndən etibarən Nazirlər Kabinetində qərarına əsasən Narıncı zonada, 8 regionda Bakı, Sumqayıt, Gəncə, Yevlax, Lənkəran, Masallı, Cəlilabad və Abşeron rayonunda bu icazələr sistemi yenidən aktivləşdirildi. Burada iki istiqamət var. Bir icazə EGOV-dur, hansı ki burada sırf əməkdaşlarla bağlıdır, iş icazələrindən söhbət gedir. Bir də SMS icazələrdir, 8103. Dünənki statistikaya əsasən 8103-də mən qeyd edirəm ki, 511 mindən çox SMS qəbul etmişik. Bunun 29%-i aidiyyatı mətn olmadığı üçün təsdiq cavabı almayıb, amma digərlərinə 1 dəqiqə ərzində 99%, yəni 1 dəqiqə ərzində SMS təsdiqi alıbdır. O ki, qaldı icazə EGOV portalındakı əməkdaşların sayına. Burada biz 690 min, deməli 330 hazırda aktiv icazə var ki, bu fəaliyyətinə icazə verilmiş sahələr üzrə dövlət qurumları və özəl təşkilatların əməkdaşlarının icazələri ilə bağlıdır. Bəli, əslində rəqəm çox böyükdür, deyərdik Sona xanım. Yarım milyon, bir milyona çatdı. Yəni, 8 ərazi. Bir gün ərzində deyirlər ki, artıq ikinci günə keçid almışıq. Və ümumiyyətlə, SMS-lərlə bilirik ki, artıq dəyişiklik ondan ibarətdir ki, bu dəfəki karantində 2 dəfə SMS göndərmək olur. Hansı təqdirdə bu 2 dəfə SMS icazəsindən istifadə etmək olar, onu da bir daha söyləyək. Çünki sui-istifadə halları da çox idi. Doğru buyurursunuz, Səidə xanım. Deməli, əslində bu 2 icazə kodu müəyyənləşir. Bilirsiniz ki, bu birincisi tibbi zərurət ürətlə bağlıdır ki, təxrəs alınmaz bir formadadır. Yəni, mütəmadi müalicə alırsa vətəndaş bir qrafik üzrə və yaxud da ki, hər hansı bir zərurət yaranıbsa, həkimə müraciət etməlidir. Burada 2 saatlıq bir icazədən söhbət gedir, amma uzanarsa təbii ki, həkim arayışı alıb, təqdim edə bilər. Bu həkim arayışı məsələsi var. Çünki həkim arayışı necə verilir və standart var mı? Və tamamilə doğrudur, dəfələrlə şahidə olmuş. O arayışdan gün ərzində gəzirlər. Standartı nədir? Yəni, sadəcə bir, onun da bəlkə bir standart təklif olunsun. Çünki həkim hansı halda arayış verir? İmumi bir klinikanın mı arayışıdır, yoxsa nə arayışıdır? Deyir ki, mən özümün tomografiyasını çıxartmışam və onu göstərəcəm polisə və deyir, polisə mənə buraxacaq. Belə bir olur, yoxsa? Yox, tam olaraq belə deyim də, düzgün dolğun məlumat olsun deyə deyim ki, bu tibbi arayışda vaxt göstərilməlidir. Vaxt göstərildiyi üçün də hər hansı bir arayışla o arayış arasında fərq olduğu üçün polislər tərəfindən müəyyənləşdirilə bilir. Sadəcə burada ötən hallarda da biz bunu müşahidə elədik. Haqlı olaraq bu cür müraciətlər olur ki, mən arayış, məsələn, tibblə bağlı daha doğrusu qeydirəm birinci kodla, amma ikinci koda ehtiyac yaranıb ərzaqla bağlı və yaxud da ki, indi hava almaq bilirsiniz ki, ikinci kodda var, hansı ki, yay ayları nəzərə alınaraq belə bir şəraitdə yaradılıbdır. Kim müraciət etmək istəyə bilər? Bu qəbul olundu və onlar ikinci dəfə müraciət eləyə bilərlər. Əslində, belə bir məhdudiyyət yoxdur. Amma bu, o demək, səbəb deyil ki, yəni vətəndaşlarımız bu haqdan istifadə eləyərək, məsəl üçün, iki dəfə çıxsınlar. Onda vətəndaşlarımız artıq belə ilə mən belə başa düşdüm. Birinci qeydlər həkimə gedirlər, birinci koddan istifadə edirlər. Sonra da ikinci koda müraciət eləyirlər ki, hava alıram. Əslində, biz, belə deyim, dünənki müşahidələrdəki bunu, belə deyim, monitoringində belə bir şeylərə kütləvi şəkildə rast gəlməmişik. Amma vətəndaşlarımızdan da bu həssas məsələdə xahiş edirik ki, yəni zərurət yaranarsa istifadə eləsinlər. Çünki bizim bu icazə sisteminin də əsas məqsədi ondan ibarətdir ki, sıxlıq az olsun, bu yayılmanın qarşısı alınsın. Təbii ki, bu hər birimizin sağlamlığı üçündür. Son xan, bir də ki, o dəfn məsələlərindən bağlı, yas mərasimlərindən bağlı, səhv etməmsə, orada
orada SMS göndərilməliydi, yoxsa tamaşaçılar, soruşlar ki, zəng olunmalıdır? Bu məsələ zəng olunmalıdır. Artıq bu kodlarda, biz 3 koduydu hansı ki növbəti, daha doğrusu əvvəlki icazədə, amma indi hazırda bu Daxil İşlər Nazirliyinin 102 xidməti ilə tənzimlənir. 102. Bu cür hallarda 102 ilə əlaqə saxlamaq lazımdır. Bir VN nömrəsindən çalışan tamaşaçımız soruşur, VN nömrəsindən xidmət göstərirəm. Lakin egov.az'da, MyGov'da müqeydiyyatdan keçə bilmirəm. Yəni burada bir dəyişiklik nəzərdə tutulub mu? Yəni VN bir xidmət göstərir adam. Əslində qeydiyyatdan keçə bilməlidir, heç bir məhdudiyyət yoxdur. Mən vətəndaşımıza təklif edirəm ki, 908 çağrı mərkəzi ilə əlaqə saxlasın. 908 çağrı mərkəzi ilə. Bəli, sırf bu icazələr sistemi ilə bağlı qaynar xətti onlar operativ şəkildə vətəndaşımıza yəni burada xüsusən bax VÖN-lə çalışsa belə istiqamət profillər Nazirlər Kabinetinin təsdiq etdiyi təbii ki, sahələr üzrə olmalıdır. Təbii ona da bir qərar nəzərdən keçirtmək lazımdır. Ola bilsin ki, həmin o siyahıda adı qeyd olunmadığı üçün icazə ala bilmir, amma yenə də sualı varsa 908 çağrı mərkəzindən əlaqə saxlayıb dəqiqləşdirə bilər. Tamaşaçılardan gələn digər sual isə məhz ona bağlı olacaq ki, SMS-dən əlavə məsələn o həmin portalda qeydiyyatdan keçmək məsələsi. Çünki bir çoxları ötən gün keçəndə məlum oldu ki, əgər nömrə onun adına deyilsə, qeydiyyatda bir problem yaranır. Əgər həmin şəxsin vətəndaş soruşur ki, adıma olan nömrə yoxdursa, mən necə qeydiyyatdan keçə bilərəm? Söhbət şəxs fərdi icazələrdən gedir, finlən. Bu zaman biz Rabitə Nazirliyinə də yönləndirir vətəndaşı ki, orada dəqiqləşdirmələr aparılsın və təkrar bizə dönülsün. Hər hansı bir çətinlik yaranmır bundan bağlı. Bu halda nəzərə alınıbdır. Dediyim kimi, 908 çağrı mərkəzi və Rabitə Nazirliyindən əlaqə saxlasalar, tamamilə məsələni həll etmək mümkündür. Özünün icazəsinə verilmiş şəxs, belə deyək ki, avtomobillə hərəkət edə bilər, deyilmi? Təbii ki, bir daha bunu da dəqiqləşdirək. Edə bilər, ancaq yenə də dediyim kimi, iş icazəsi işə gedib gəlmək üçün nəzərdə tutulubdur. İş saatlarından kənarda, təbii ki, şəhərdə hərəkət eləsə, nəqliyyat vasitəsi və vətəndaşın özü polislər saxlayıb haqlı olaraq bildirəcəklər. Su istifadə hallarından biz danışdıq. Əvvəl də bundan bağlı xəbərdarlıq olanda SMS icazəsindən bağlı bir çoxları etibar etməmişdi. Deyir də, heç nə olmaz, ölüm faktı biz müəyyən eləmişdi. Buradakı nə qədər adamın nənəsi ölübmüşdü statistik nəticələrə görə. Amma halbuki, bəli, ümumi Azərbaycan üzrə statistik rəqəmləri açıqlayanda artıq şok olduq ki, sənəmə bu qədər ölüm faktı yox imiş heç. Yəni, düşünməyin ki, bu vəziyyətdən də belə su istifadə edən insanlar olacaq. Yəni, onların da bağlı, mən düşünürəm ki, ciddi nəzarət olacaq və ciddi araşdırma olacaq. Bəli, bütün bu qaydalar əslində bizim üçün, bizim təhlükəsizliyimiz üçün nəzərdə tutulub odur ki, məsuliyyəti dərk edək, qaydalara da əməl edək. Sizi maraqlandıran suallara çalışdı ki, cavab tapaq. Sana xanıma da təşəkkür edirik ki, bu səhər studiyamıza gəldi. Mən təşəkkür edirəm və bir də vurgulamaq istəyirəm, əgər vaxtımız varsa, asan xidmət mərkəzlərinin fəaliyyətində dəyişiklik yoxdur. Asan xidmət mərkəzləri fəaliyyət göstərir. Narıncı zonalar üzərində olan asan xidmət mərkəzləri də sadəcə 1 saylı Bakı asan xidmət mərkəzi və 2 saylı asan kommunal mərkəzi fəaliyyət göstərmir. Burada isə məqsəd, vətəndaş, bilirsiniz ki, əməkdaşların məhdud sayda işə çıxması ilə bağlı idi. Bu qayda nəzərə alınaraq iki mərkəzimiz fəaliyyət göstərmir, nəzərə alsınlar. Təşəkkür edirik, çox sağ olun. Əziz dostlar, bizim isə proqramımız davam edir, bizimlə qalın.